Suraxanı rayonu Köhnə Suraxanı qəsəbəsi Səttar Bəhluzadə küçəsi döyüncə 17 ev 15 ünvanında yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşlarının müdaxiləsi nəticəsində yanğın söndürülüb. Xoşbəxtlikdən ev sahibi evdə olmadığından xəsarət alan olmayıb. Aidiyyatı qurumların hadisəyə biganə yanaşmasından narazı qalan ev sahibi televiziyamıza üz tutub. Ev sahibinin məlumatına görə Suraxanı rayon polis idarəsi istintak şöbəsində faktla bağlı araşdırma aparılır. Əməkdaşlarımız hadisə yerindən reportaj hazırlayıb. Bu xadın o günü ayın 7-si baş verib. Ən birinci kərəm yanıma evdə deyildim. Yəni qonşudur, padruqam gedən bədiyə. Yəni bu, heç o belə bir şey olmamış. Şübhələndiyim düzdür, şəxs var. Yəni onun... İzahatı vermişəm. Şübhələndiyiniz şəxs haqqında məlumat vermişsiniz dövlət orqanlarına? Bəli, vermişəm. Ən birinci kərəm, nə dedim sizə, ən birinci nədən başlarlar, bu işıq, soçki var, işıq həyətdən, həyətdə yəni bu dövlət. Bundan birinci başlarlar, götürdülər, götürüb onu əməl başa qırıblar. Yəni, başqa kapital bunu qıra bilərlərdən, məsələn. Bu bir. İkincisi, bu, bizim burada evimiz olub. Mən qapını bağlamışam kuponların yanı, işıq zat yanı qalmayıb, yanı elə bir şey olub da, yanı qapının adı düzü, palasını dolub yerdə, dolub yanı beton olub da, yanı qapını bağlamışam, çıxıb getmişəm. Yəni qapı qonşum var, xanım. Adı nə idi o? Anaş xanımdır, adı Anaş xanımdır. Əfsanə idi, nə idi adı? Yəni, o düzdür. Heç o mənə maraqlanmayıb ki, yəni, Zərifə, sən neçə vaxt yəni, gəlib getmirsən? Yəni, belə bir söz. Bu ayın xadını o gündən qabaq, yox, xadını o gündən qabaq, yəni, neçə, 2-3 gün qabaq maraqlandı. Zərifə, sən deyir, niyə belə deyir? 2 gündür niyə evdə qalmışsan, haradasan mənə deyir. Mən də qayıtdım, dedim ki, mənə təəccüb gəlir. Yanan vaxtı siz haradaydınız? Yanan vaxtı mən burada qonşuda, qardaşımın yoldaşı, yəni keçmiş yoldaşı vardı, Təhinə xanım. Onun evində onun, qonaq olmuşam, yəni onun uşağına baxıram, məktəbə aparım, gətirəm. O da mən ayda açıq 30 manat kömək eləyir mənə ki, təsir qalmam, şəkəmə, bəli. Evdə olmamışam, bəli. Yəni qapını bağlamışam, çıxıb getmişəm, gəlib səhər dəydim. Yəni bax, belə bir şeylə, bəli. Bəli, son səhərsi gün, çünki o 2 gün öncə qabaq, o xan, o baya, o qız, o qadın yalnız da deməliyəm də. Bu niyə mənim təəccübləndi ki, niyə maraqlanır ki, Zərifə 2 gündür sağdasan, onu deməliyəm, mən bağışınız mənə yürürsəm. Onu deməliyəm, mənə şübhə yarandı. Bu niyə maraqlanır ki? 100 kez zənglənmişəm ki, şübhələndirmişəm, şəkil adama buna baxın. Bunu kimi, bu ev hansı ki, yanan ev, o yanı ki, evi ki, qardaşım hürmədədir mənim. Rızavirsi, onu elə bir yandırıblar ki, yəni mən burada baş götürüm, gedim bu evdən. Başımı götürüm, gedim. Xala görsətdir yanğını. Bəli, əlbəttə ki, gördüyü onlar. Sən gəl, gəl, sən dinlə, sən görməm, sən də yəm. Yanım, rəmi olun. Gəl. Hə, gəl yaxınlaşma. Niyə qışqırırsan? Sən xəbərləm sən də? Xəbər eləm, şəx yazmına xoq. O da əslində mənə var, söhbət eləmir də. Qonşum qorxudur, onda belə çıxır ki, çıxıb söndürüyü hadisəni, xəbər versən. Onda belə çıxır ki, hadisəni. Ay, yaxşılığa yamanın verirsə, bunda xəbər yazaydı, səkildə qoruna çəkə bilərdi. Elə insanlar var ki, gec qalxın, yüzü yayın, qalxılar bəlkə. Bəs onda yanğın yüksəyə qalxsaydı, onda necə olacaq? 3-4 gündən sonra qərar verəcəklər, xəbərdar verəcək. Ondan sonra Rasim müəllim bu ölçünü götürəcək. İnşallah. Yəni ki, sayın tərəfindən sizlər nə söz verdilər? Yəni ki, bir neçə günə hansı vaxtda? Bəli, vaxtda deyəndə ki, bunu gözləyirlər ki, cavabı. Araşdırma. Bəli, onu sonra araşdırma apandan sonra inşallah Allahın köməyini, Allah canını sağ eləsin. Bu haqq nə yerdə qalmayacaq. Bu Rasim müəllim baxacaq inşallah. Yanını tapacaq. Cəza yerdə qalmayacaq. Kim ki? Bilə-bilə yandırırlar ki, mən xəstə adam, şəkər adam. Bu xanım dediyimiz qardaşımın yoldaşıdır. Zaurun birinci yoldaşı, Təranədə. Bu xanımın uşağına mən baxım. İyidir, zəhətdir, mənə zəhət gəldi. Ki, evin yalnız. Ozu gəldi, mən baba işə gedirəm. Onuzu mənsu gəldi, ozu evi yanmışdır. Gəli. Amma bizdə qalırıq. Ayda 30 manatı, nə? Kömək sağ ol, şəkər adam işləyə bilmirəm. Yə, mən yanmışdır. Bax, bu onların işidir, mən buradan işlənirəm. Zərər çəkənin bildirdiyinə görə yanğın nəticəsində ona xeyli miqdarda zərər dəyib. Lakin Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən zərər çəkmiş şəxsə 300 manat dəyərindən maddi zərər dəyməsi bildirilib. Zərər çəkmiş şəxs isə hesablanan bu məbləğlərə razılaşmır.
Digər aidiyyəti qurumlar tərəfindən isə zərər çəkmiş şəxsin üzləşdiyi acınacaqlı vəziyyətlə bağlı maraqlanan olmayıb. İnanırıq ki, reportajdan sonra aidiyyəti qurumlar bu hadisəyə biganə qalmayacaqlar. Mövzunu diqqətdə saxlayacaq. Bura nə gündədir? Sıçanlar, pişirlər, evdə körpə uşaq var, nə bilim. Suraxanı rayonu köhnə Suraxanı qəsəbəsi Səttar Bəhluzadə küçəsi döyüngü 17 ev 15 ünvanında sakinlərin üzləşdiyi daha bir problem. Qorxu içində yaşadıkları həyət evlərinin qəzalı vəziyyətdə olmasıdır. Sakinlərin yaşadıkları gördüyünüz bu evlərin dəhşət saçan mənzərələri insanı vahiməyə salır. Su axır tökülür oradan. Yağış yağanda üstü açıldı. Yuxarıda var, saxsın yoxdur. O uçub belə tökülsə biz var uşaq paxtardım ama buna bak bunlar. Bak oradan elə yarılır, bak belə gəlir. O tərəfdən də bak o yüzdən də gör necədir. Allah oradan keçəndə adam qorxur. Buna bak. Yaxşı, indi bir dəqiqə. Bak o divarda. Bayaq bu ev gördüyünüz kimi divar çatlayıb, polu qarın deribdir. O poldan da özünüz görürsünüz. Baxın ki, sökülübdür taxtalar. Baxın yuxarı, taxta sökülübdür. Orada demək olar ki, demək olar yox, damı təmiz sökülübdür. Dam deyilən şey yox. Dam deyilən şey yox da hamısı tökülüb polun üstünə. Çox qəzalı vəziyyətdədir. Buradan uşaq keçir, ahıl keçir, yaşlı keçir. Hamı keçir də demək olar. Bizim yolumuz sadəcə olaraq buradandır. Xahiş eləyirik. Buna bir ölçü götürəsiniz. Buna baxasınız. Yəni bu qəzalı vəziyyətdən bizim də canımız qutarsın. Bizdə 3 mərtəbə bütün uçuqdur. Pizmələri. Nə bir pəncərənin qabağına düşür. Biz qorxudan oxlanırıq gecə gündür. Aslında burada qaza baş versə deməli sizin üçün xəsarlıdır. Yolanda bütün hər şey kifərlər dağılıb, hər şey düşüb. Hər şey düşüb yerə, biz gecə qorxan yatmırıq. Köhnə evlər olduğuna görə bilirik söküləcək, amma mümkün qədər tezləşdirsinlər ki, qəza baş verməsin, ciddi qəzalar baş verməsin. Yəni, plana düşmüş. Bəli, bəli, evdə ikinci mərtəbədə sökülsə, düşəcək bizim evin içinə. İki evdə qalacaq demək olacaq. Həmişə gəlirlər ki, plandadır söküləcək. Gəlirlər, baxırlar, Aysa, amma niyə görə saxlayırlar, bilmir. Şikayət eləmişsinizmə, baba? Amma başqa qonşular var ki, yazıblar, göndəriblər, amma baxılmayıb. Hara göndəriblər, Zəhmət olmasın? Oğra göndəriblər, danıb. Bilmirəm, amma ərzə yazıblar. İcraya göndəriblər, mənim. Ərzə yazılıb. Amma baxılmır. Baxan yoxdur da, üzüb gəlir, bu gəlir. Gəlirlər, qapını sındırırlar, nədir? Üzüb bu. Niyə görə verməli yəni? Bir zibil görə, zibilə. Nə zibil, bəs kommunal? Siz az kommunala baxmalısınız. Girməm evimə, hamısı neymişdir? Heç nə eləmirsiniz. Və bu evdə yaşıram. Heç nə eləmirlər. Sizi gedə göstərim, mən işləyim. Mən niyə görə remonta pul verim, yaşaka pul verim? Sakinlərin sözlərinə görə mənzil istismar sahəsində əməkdaşları kommunal haqlarının yığımı ilə bağlı mütəmadi bu ünvana gəlib evlərin qəzalı vəziyyətdə olmasını görsələr də əhəmiyyət vermirlər. Sakinlər isə hər ötən gün qorxu içində bu qəzalı vəziyyətdə olan evlərdə yaşamağa davam edirlər. Azərbaycan vətəndaşı olan bu sakinlərin acınacaqlı həyat tərzinə biganə qalan aidiyyatı qurumların məsələ ilə maraqlanacaqlarına ümid edirik. Mövzuya qayıdacağıq. Hikmət Həsənov, Müqabil Hüseynov, Ümid TV.